Messi, at Messi, kom, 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 at Messi. Nirlanda ötən gün keçirilən etiraz aksiyasında iştirak edən 115 nəfər həbs olunub. Amsterdam polisi ölkənin Nazirlər Kabinetinə və karantin tədbirlərinə qarşı keçirilən etiraz aksiyasını itlər, atlar və su maşınlarından istifadə edərək xüsusi zorakılıqla dağıdıb. Amsterdam polisinin verdiyi məlumata görə həbs olunanlardan 7-sinə qarşı polisə şiddət, qalanlarına isə polisin əmrinə tabe olmamağına görə cinayət işi açılıb. Xatırladaq ki, Amsterdamın Museumplein meydanında 200 nəfərlik aksiya keçirilməsi üçün şəhər bələdiyyəsi tərəfindən nümayişçilərə əvvəlcə icazə verilsə də, sonradan bu ləğv edilib. Aksiyaya 2000 nəfərdən çox iştirakçının toplanmasından sonra məsuliyyəti üzərindən atan təşkilat komissiyası aksiyanın təhlükəsizliyinə cavabdeh olmadığını bildirib. İcazəsiz aksiyanı dağıtmaq üçün Amsterdam polisi aksiya meydanına su maşınları, itlər və atları cəlb edib. Beləliklə də polis və aksiya iştirakçıları arasında qarşı durma yaranıb. Qeyd edək ki, yanvarın 15-də Niderlandın baş naziri Mark Rutte hökumətin istifası üçün Kral William Alexander'a müraciət edib. Kom hier langslopen.